Keçmişin bugünkü həyatımıza necə forma verdiyini öyrənmək üçün bu səyahətdə mənə yoldaşlıq eləyin. Bu dəfə zəngin mədəniyyətə malik, dəyişkən relyefli, ecazkar bir diyarda, Azərbaycandayıq. Yerin altından çıxan qazın alovlarından... Onlar möhtəşəmdir, elə deyil? On minlərlə yaşı olan qədim qaya üstü rəsimlərə dək. Keçən dəfə burada olanda möhtəşəm bir arxeologla tanış olmuşdum. O, məndən qazıntılara baxmaq üçün bura qayıdacağıma dair söz almışdı. Həmin qazıntıları görəcəyimə görə bəxtim gətirir, çünki bura kənar şəxslər buraxılmır. Əfsanəvi İpək yolunun möcüzələri. Bura təkcə mal alverişi deyil, həm də fikir mübadiləsinin aparıldığı yer olub. Təşəkkür eləyirəm. Buyurun. İşıq sarayı. Bura çox gözəl yerdir, elə deyilmi? Qafqazın unikal mədəni irsinin kəşf edilməsi. Bu, görənləri heyran edir. Orta əsrlərin yadigarı içəri şəhərin ətrafında ucalan futuristik göydələnlər. Sizə coğrafiyası tarix danışan bir diyarın hekayələrini və möcüzələrini açacağım. Mən Azərbaycanı kəşf edirəm.